Kılıcını çəkdi üstümə, qurbanı olduğum o ala gözlər. Yenə cəllad olub durdu qəsdimə, qələmdaş altında piyalə gözlər. Başından geçmişdi şeytanın gəmi, xəyalım gəzirdi bütün aləmi. Udusaq çöldümü, deyim yenəmi, çəkdimi soruya, suala gözlər. Gərdənin minadır, boyun tamaşa, ayda həsrət çəkib, o qələm qaşı. Bir cüt ulduz kimi, verib baş-başa, yanıb şöyle sağır, camala gözlər. Sevda yolcusuyam əzəl yaşımdan, könlüm ayrı gəzir can sirdaşımdan. Dağıdır huşumu, alır başımdan, süzülüb gedəndə xəyalə gözlər. Nemətsə də gözəl şeir, şair olan qəm də yeyir. Ömür keçir bu adətlə, uğurlu bir səadətlə. Görən məni nədir deyir, saçlarına düşən bu dən. Şair, nə tez qocaldın sən. Dünən mənə öz əlində, gül gətirən bir gəlində. Gözlərində min bir sual, heykəl kimi dayandılar. O bəxtəvər gözəlində, oxudum mən gözlərindən. Şair, nə tez qocaldın sən. Ovçuluğa meyil saldım, gecə gündüz çöldə qaldım. Dağ başından enib düzə, bir ox kimi süzə-süzə. Neçə ceyran nişan aldım, cavab gəldi güllələrdən. Şair, nə tez qocaldın sən. Bəzən uca, bəzən asta, ötür sazın minsim üstə. Andı yalan, eşqi yalan, dostluğu da rüşvət olan. Ürək çıxan bir iblis də, üzəvari deyir hərdən. Şair, nə tez qocaldın sən. Saç ağardı, ancaq ürək alovludur əvvəlki tək. Saç ağardı, ancaq nə qəm, əlimdədir hələ qələm. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən. Necə də gözəl səslənir. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən. İndi mən bura gəlmişəm ki, sənə xoş bir xəbər çatdırım. Sən haqlıydın, bax, illər keçib, fəsillər dəyişib. Amma nə o sevgili sənə qocaldın deyir, nə də bu ana vətən. Sən necə qocala bilərsən ki, sənin saçlarından düşən dən deyil, Şah dağın zirvəsindən gələn qardır. Sənin alnındakı qırışlar deyil, Azərbaycanın uca dağlarının yollarıdır. Sən qocalmadın şairim, sən sadəcə bu torpağın hər daşına, hər çiçəyinə çevrildin. Sən dedin ki, əlimdədir hələ qələm. O qələm bugün bizim əlimizdədir. Sənin vətən deyən dilin bugün mənim dilimdədir. İnsan sevdiyi qədər gəncdir deyirlər. Sənsə bu xalqı elə bir eşqlə sevdin ki, bu səni əbədi etdi. Mənə baxasız şairim. Mən bugünün səsiyəm, mən gələcəyin xəbəriyəm və mən sənə söz verirəm. Nə qədər ki, bu göyün altında Azərbaycan dili eşidilir, nə qədər ki, bu vətənin övladları sənin şeylərini əzbər bilir, sən heç vaxt qocalmayacaqsan. Sən bizim üçün həmişə o coşqun, o alovlu, o yenilməz sənətkarsan. Eşq olsun sənin sönməz ocağına, eşq olsun səni yaşadan vətəninə. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan. Bax, belə demişdi şairim, bu iki misraya bütöv bir vətən eşqi sığdırmışdı Səməd Vurğun. O bu torpağın hər daşına, hər dərəsinə can vermişdi. Amma bilirsinizmi, bu misralar nə vaxt daha çox canlandı, nə vaxt ürəkləri daha dərindən titrətdi. Mən xatırlayıram, daha doğrusu tarixin yaddaşından oxuyuram. Bizim ulu öndərimiz Heydər Əliyev bu şeiri deyəndə sanki zaman dayanırdı. O uca boylu, polad iradəli insan bu misraları elə bir kövrəkliklə, elə bir doğmalıqla səsləndirirdi ki, onun səsindəki o titrəyiş, gözlərindəki o dərin vətən sevgisi hər birimizə bir şey pıçıldayırdı. Azərbaycan bizim canımız, qanımız, varlığımızdır. Heydər Əliyev bir dəfə də Səməd Vurğunun Azərbaycan şeirindən bir bənd deyərək kövrəlir. O, 34 il idi ki, Azərbaycan xalqı qarşısında çıxış edirdi. Amma heç kəs onun kövrəldiyinin şahidi olmamışdı. O, məhz Azərbaycana həsr edilmiş şeiri deyərkən ilk dəfə kövrəlir. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən.
ayrılar mı? Könül candan Azerbaycan, Azerbaycan. Ulu Öndər bu şeiri sadəcə oxumurdu. O bu şeiri yaşayırdı. İlim məskəni yaxşıdır deyəndə səsə qürurla sıxırdı ki, insan bu vətənin övladı olduğu üçün bir də fəxr edirdi. O şairin ruhu ilə bir tərəfdən kövrəliyir, digər tərəfdən isə bu millətin əlməzliyini bütün dünyaya bəyan edirdi. Əlimdə Səməd Vurğunun kitabı, qəlbimdə Heydərliyev vətənpərvərliyi, mən də eyni kövrəkliklə, amma sarsılmaz inamla deyirəm. El bilir ki, sən mənimsən, yurdum yuvam, məskənimsən. Anam doğma, vətənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Nə qədər ki biz varıq, nə qədər ki bizim gəncliyimiz bu misraları qəlbinə həkk edib. Nə bu şeir qocalacaq, nə də bu vətən sarsılacaq. Çünki biz bu ruhla böyüyürük, bu ruhla da gələcəyə addımlayırıq. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğar aylar ilər məni, qınamasın ilər məni. Dağlarının başı qardır, ağ örpəyin buludlardır. Böyük bir keçmişin vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin. Sıra dağlar, cendərələr, ürək açan mənzərələr, ceyran qaçar, gürür məyər, nə çoxdur oylağın sənin, aranın yayağın sənin. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq, buruqları haykıraraq, nərə salır boz çöllərə, işıqlanır hər dağ-dərə, nazlandıqca sərin külək, sahillərə sinə gərək. Bizim Bakı, bizim ürək. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm, yamandır ayrılıq dərdi. Demə Səməd Vurğun gəldi edərdi. Unutmaz bu oba, bu mahal mənim. Yox ustad, səhv düşünmüsən. Sən bu yerlərə qonaq gəlməmişdin. Sən bu torpağın elə özüydün. Sən künün qıvrılan dalğası, göy gölün fəryadı, kəpəzin vüqarı idin. Deyirsən ki, ayrılıq dərdi yamandır. Amma biz səndən heç ayrılmadıq axı. Sən bizim ana dilimizdəsən. Hər gün oxuduğumuz dərsliklərdəsən. Sən hər Azərbaycan deyəndə döyünən ürəyimizdəsən. Mən 5-ci sinif şagirdi Elxan. Sənin misralarınla böyüyən, yurd eşqinlə qanadlanan bir Azərbaycan övladıyam. Bax mənə, bax ustad, gözlərimdəki bu işığa bax. Bu işıq sənin yandırdığın sönməz məşəlin zərrəsidir. Şairim, biz səni unutmadıq. Nə bu oba, nə bu mahal, nə də bu nəsil səni unutmayacaq. Sən gəldi gedər deyilsən. Sən bu vətənin əbədi yaşar sevgi dastanısan. Ruhu şad olsun böyük ustad. Sənin miras qoyduğun o vətən indi bizim əllərimizdə, bizim qəlbimizdə daha da ucalır. Meysiz, məzəsiz can ilə canan ola bilməz. Sevda dediyin hər kəsə meydan ola bilməz. Arifləri dindir ki, nədir şeir ilə sənət? Şair yaranan ömrə peşiman ola bilməz. Aləmin seyrinə gəl, gör nə gözəl fitrəti var. Hər gülün, hər çiçəyin öz adı var, surəti var. Qulaq as bülbülün avazına, sevdə dəmidir. O çəmən güllərinin bir-birinə ülfəti var. Bu qaladan baxıram, zümrüd qayaların döşündə meşə. Qayalar yüksəkdən baxır keçmişə. Misrası ilə başlanan bir nəğmə oxuyuram. Önümdə uca dağlar, dərin dərələr, geniş düzənlər açılır. Ay da, ulduz da, günəş də yerə həsrətlə baxır. Hər bəşər qəlbinin öz məclisi, öz söhbəti var. Məni yelçən kimi qərq etdi bu dəryada zaman. Vurğun öldü deməyin, bir əbədi sənəti var. Bircə o gözlərə baxmaq bəsdir ki, deyəsən bu insan bir xalqın müdrik cəhətlərini özündə cəmləşdirən ağsaqqaldır. Onun yerişi yeri titrədir. Onun duruşu sanki daim yanan vulkan dağını xatırladır. O şeir oxuyur, çaylar, bulaqlar, quşlar. Ağacların nəfəsini içinə çəkib, ildırımlar qəzəbsiz, buludlar hiccəsiz, dənizlər fırtınasız. Sən də ovçu dostum, tələsməsən də. Bu qəlbi dağları qoyasta aşıq. O çay yanındakı yaşıl çəməndə. Asta addımlayıb, asta dolaşaq. Hər gülə çiçəyə salam verməsəm,
Lalələr, reyhanlar inciyər məndən. Güllərin ləkəyi tökülər dən-dən. Odur ki, yel olub köldə əsvirəm. Heç yana, heç yerə. Mən tələsmirəm. Mən tələsmirəm. Heç yana, heç yerə tələsməyən şairin poeziyasında şeirin axıcılığı, gözəlliyi insanı valeh edir. Vurğun yaradıcılığını, xüsusilə lirikasını heç bir şairin yaradıcılığı ilə müqayisə etmək olmaz. Poeziya dünyasının ən yüksək zirvəsini fəth edən dahi şairin qələmindən çıxan hər bir sətilə az yaşlı uşaqdan tutmuş, ahıl qocalar kimi hər kəsin qəlbinə yol tapır, insana mənəvi zənginlik bəxş edir. Bulud tez keçməsin başımın üstdən, çay da yavaş axsın sular boyunca. Baxım hər zərrəyə baxım doyunca, ürək tərpənməyir ötərki səsdən, nə çıxar bir anlıq yanan həvəsdən. Poeziyamızın parlaq günəşi, söz aləminin yenilməz sərkərdəsi, həqiqi ziyalı, əslzadə, şairlər şairi Səməd Vurğun poeziyamızda misilsiz xidmətləri ilə tanınan böyük insan, dahi şəxsiyyət kimi əbədi yaşayacaqdır. Onun yazdığı əsərlər, şeirlər, könüllərdə musiqi kimi ruha hopur. Bütün əsərləri şair xəyalı, alim təfəkkürünü özündə birləşdirən, incədən incə, narından narın mənada dayanan söz inciləridir. Poeziyanın ömrü, təbiətini onun övladı olan insanın ömrünə bağlıdır. Bu mənada Səməd Vurğun poeziyasının bir kərpicini təbiətdən, bir kərpicini cəmiyyətdən götürmüş sənətkarın möhtəşəm qalasıdır. Hər obanın bir yaylağı, hər tərlanın öz oylağı, dolaylarda bahar çağı, bir doyunca gəzim dağlar. Qayaları baş-başadır, güneyləri tamaşadır, gödək ömrü çox yaşadır, canım dağlar, gözüm dağlar. Əziz şairim, təbiət çox gözəldir. Sənin misralarında oxuduğum o uca dağlar, yamyaşıl meşələr, bənövşəli dərələr bu gün də eyni vüqarla dayanır. Sənin şeirlərini oxuyanda elə bir külək sənin səsini mənə pıçıldayır. Şairim, sən Azərbaycanı necə sevirdinsə, biz də bu torpağı, bu suyu elə sevirik. Adım inci olsa da, sizin hər kəlməniz mənim üçün ən
ən qiymətli incidir. Biz söz veririk ki, sizin ucatdığınız o ana dilimizi və sönməz ruhunuzu qəlbimizdə yaşadacağıq. Bir qonağam bu dünyada, bir gün ömrüm gedər bada, vurğunu da salar yada, düz ilqarlı bizim dağlar. Doğum günün mübarək, xalqın ölməz şairi.